Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın xalq artisti vəfat edib. Tanınmış baletmeyster, xalq artisti Rəfiqə Axundova 92 yaşında vəfat edib. Bu barədə Mədəniyyət Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Rəfiqə Axundova 1931-ci il avqustun 7-sində Bakıda anadan olub. 1951-ci ildə Bakı xoreografiya məktəbini bitirib. Moskvada Böyük Teatrda təkmilləşmə kursu keçdikdən sonra Azərbaycan Opera və Balet Teatrının salisti kimi çalışıb. 1971-ci ildən həmin teatrın baletmeysteri, 1990-cı ildən baş baletmeysteri kimi fəaliyyət göstərib. Aşə və Gözəllər Gözəli Fanni, 7 Gözəl, İldırımlı Yollarla, Qara Qarayev, Gülşən, Gülşən, Gülyanaq, Qızqalası, Şirin, Məhəbbət Əfsanəsi, Zarema, Baxçasaray Fantanı, Jizel, Jizel və s. rolları ifa edib.